ən xoş fəslə düşən, ən xoş zamandı, baharın hördüyü çələngdi Novruz, səməni bəzəkdir yaşıllığıyla, İslamın rəngi tək qəşəngdi Novruz. Gözlərdə görünür həyat həvəsi, dolur sinəmizə bahar nəfəsi, çalınır hər yanda eşqin nəğməsi, könül rübabında ahəngdi Novruz. Vüsal məlhəm çəkir hicran dağına, qocalıq qayıdır gənclik çağına, sevib sevilmək üçün könül bağına, düşən min naxışdı, min rəngdi Novruz. Qışın sətliyindən təbiət azad, bülbüllər cəhcəhin eyliyir icad, bu təhvil təslimdən naşad olur şad, qüssəni ötürən son zəngdi Novruz. Sultan, hamı gəlir mübarək deyə, Şuşa, Qarabağ qoşulub sevgiyə, bu bayram çağırır xalqı birliyə, vəhdətin rəmzidir, nəhəngdi Novruz, vəhdətin rəmzidir, qəşəngdi Novruz.